Hörmətli xanım sədr, həmkarlar və media nümayəndələri, Amerika Birləşmiş Ştatlarının Lemkin İnstitutu Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trumpa müraciət edib. Və müraciətin mətni ilə tanış olduqda siyasi riyakarlığın, necə deyərlər, zirvə nöqtəsini görməmək mümkün deyil. Ondan xahiş edirlər ki, Milad bayramı ərəfəsində Azərbaycanda müttəhimlər kürsüsündə əyləşən hərbi canilərin azad olunmasına köməklik göstərsin. Və mən söylədim Lemkin İnstitutu, amma institutun tam adı belədir. Genosidə qarşı mübarizədə Lemkin İnstitutu. Siz təsəvvür edin ki, paradoksa bax ki, bu institut, onun missiyası əgər genosid aktı ilə bağlı cinayətlərin üzrə çıxarılması məsələsidirsə, birbaşa soyqırım cinayətini, genosid cinayətini törətmiş şəxsləri, terrorçuları, terrorizmi maliyyələşdirən şəxslərin azadlığa çıxarılması məsələsini gündəmə gətirirlər və fövqəli dövlətin prezidentindən köməklik gözləyirlər. Və bunların dırnaqarası yeganə argumentləri odur ki, bu cinayəti törədənlər etnik mənsubiyyəti baxımından ermənidir. Və ikinci mövqeləri də budur ki, niyə onların məhkəmə prosesi məhz Azərbaycanda keçirilməlidir? Halbuki beynəlxalq praktikada oxşar hallarda cinayətkar hansı ölkədə bunu edibsə və bu halda məhkəmədə həmin ölkədə baş verir. Və həm də, necə deyərdim, həm də bir yaltaqlığın da bir zirvəsini bu Lemkin İnstitutunun müraciətində görməmək mümkün deyil. Donald Trumpa, ABŞ prezidentinin müraciətində yazırlar ki, əgər siz adı çəkilən erməni əsilli bu şəxsləri azad etsəniz, bu sizin prezidentlik dövrü fəaliyyətinizin ən böyük humanitar və geosiyasi nailiyyəti kimi dünyada qəbul oluna bilər. Və hətta biraz da qabağa gedib deyirlər ki, siz əgər Azərbaycanda müttəhimlər kürsüsündə əyləşən bu şəxsləri, erməni əsilli bu cinayətkarların azad edilməsinə nail olsanız, bu sizin ta Aralıq dənizindən Sakit okeana qədər bir məsafədə bu sizin sülhpərvər missiyanızın təsdiqi kimi tarixə düşəcək. Yəni, necə deyərlər, Amerikanların mövqeyi desə, no comments. Yəni, burada başqa buna bir şərh verməyin özü hətta çox çətindir. Və burada diqqətdən yayınmayan bir cəhət odur ki, Ruben Vardanyan bu canilərdən biri USAID ilə birbaşa, onun rəhbəri Samantha Power ilə çox yaxın dostluq münasibətlərində olub. Və bu təşkilatı da cinayətkar təşkilat kimi fəaliyyətini Birləşmiş Ştatların prezidenti dayandırıb. Mənə elə gəlir ki, elə Donald Trump USAID ilə Ruben Vardanyan əlaqəsini bildikdən sonra bu məsələyə